Salam, Bakı Modelin Təhsil Kompleksinin tarix müəllimi Hamli Təliyev. Əziz dinləyicilər, Azərbaycan xalqı tarixin bütün dövründə işğallarla barışmadığını əyani şəkildə göstərmişdi. Bunu istər Ərəb, Manqol, istərsə də Rus ağalığı dövründə görmək mümkündür. 20-ci əsrin əvvəllərində Şimali Azərbaycan 70 ilə yaxın Çar Rusiyasının müstəmləkəsi qalmasına baxmayaraq, azadlıq aşiqlərimiz bu dövrdə İstiqlaliyyətimizə qovuşmaq üçün yeni yollar axtarır və müqavimət göstərirdilər. Kapitalist münasibətlərinin inkişafı, milli şuurun oyanması çarizmin müstəmləkəçilik siyasətinə qarşı azadlıq mübarizəsini alovlandırdı. Bütün əhali Rusiya hökumətindən narazı idi. 20-ci əsrin əvvəlində hansı mübarizə formaları geniş yayılmışdı? Xalq hərəkatının əsas məqsədi nə idi? Cənubi Azərbaycanda vəziyyət necə idi? Bu dövrdə Şimali Azərbaycanla Cənubi Azərbaycanı birləşdirən oxşar və fərqli cəhətlər hansılardır? Beləliklə, bugünkü mövzumuz 20-ci əsrin əvvəllərində Azərbaycanda azadlıq hərəkatının yeni mərhələsi. 20-ci əsrin əvvəlində Çar hakimiyyətinin milli zülmündən və ayrı seçkilik siyasətindən bütün xalqımız, ziyalılar, milli burjuvaziya, fəhlələr və kəndlilər narazı idilər. Cənubi Qafqazın xristiyan xalqları sərbəst şəkildə kilsə və məktəb açır, qəzet və jurnal buraxırdılar. Azərbaycanlıların isə ana dilində məktəb yaratmasına, qəzet nəşir etməsinə imkan verilmirdi. Rusiya və Qərbi Avropa şirkətləri milli sərvətlərimizi daşıyıb apararaq böyük qazanc əldə edirdilər. Şimali Azərbaycanda və onun əsas sənaye mərkəzi olan Bakıda, fabrik və zavodlarda, neft mədənlərində fəhlələr ağır şəraitdə çalışır, gündə 12-14 saat işləyir, əvəzində çox az əmək haqqı alırdılar. Onların iş və mənzil şəraiti dözülməz idi. Mədənlərdə texniki təhlükəsizlik tələblərinə əməl edilmədiyi üçün hər yeni neft quyusunun qazılması bir neçə fəhlənin ölümü və ya şikəst olması ilə nəticələnirdi. Tibbi və sosial sığortadan isə danışmağa dəyməzdi. Belə vəziyyətdə Şimali Azərbaycanda, xüsusilə də Bakıda, fəhlələr çıxış yolunu hökumət və sahibkarlara qarşı tətillərdə görürdülər. 1902-ci ildə Bakıda baş vermiş ilk siyasi nümayişdə "Rədd olsun mütləqiyyət, yaşasın azadlıq" şüarları səslənmişdi. 1903-cü ilin yayında Bakı şəhərində ilk böyük ümumi tətildə 8 saatlıq iş günü, əmək haqqının artırılması tələbləri irəli sürülmüş, sahibkarlarla danışıq aparmaq üçün tətil komitəsi yaradılmışdı. Lakin hökumət bu tətili ordunun gücü ilə amansızlıqla yatırdı. 1904-cü ilin dekabrında Bakıda fəhlələrin yeni və daha böyük ümumi tətili baş verdi. Bu tətildə 50 mindən çox fəhlə iştirak edirdi. Tətil komitəsinin səyi ilə 1904-cü il dekabrın 30-da neft sənayesiləri ilə fəhlə nümayəndələri arasında müştərək müqavilə bağlandı. Mazut Konstitusiyası adlandırılan bu sənədə görə iş günü 9 saada indirildi. Əmək haqqı 20-25% artırıldı. Fəhlələr həftədə bir gün istirahət etmək, ildə bir dəfə məzuniyyətə çıxmaq hüququ qazandılar. Cənubi Azərbaycandan kəsibkarlığa gələn işçilərlə yerli fəhlələr arasında əmək haqqı ödənilməsində qeyri-bərabərlik aradan qaldırıldı. Mexaniki, istehsal sahələrində çalışan fəhlələr də tətili davam etdirərək 1905-ci ilin yanvar ayında sahibkarları müştərək müqavilə bağlamağa məcbur etdilər. 1904-cü il dekabr ümumi tətili fəhlələrin sahibkarlar və hökumət üzərində qazandığı ilk ən böyük qələbəsi hesab olunur. 1905-1907-ci ildə Rusiyada baş vermiş burjuva demokratik inqilabın müjdəçisi də məhz Bakıdakı dekabr tətili olmuşdu. İnqilabın başlanması Şimali Azərbaycanda çarizmin müstəmləkəsi və milli zülmünə qarşı xalqımızın milli azadlıq mübarizəsini daha da gücləndirdi. Bakıda və digər sənaye mərkəzlərində fəhlə tətilləri və nümayişlər kütləvi xarakter aldı. Qəzaların çoxunu kəndli çıxışları, qasaq hərəkatı bürüdü. Qasaq hərəkatının ən geniş yayıldığı bölgə Yelizavetpol quberniyası idi. Bu hərəkatın görkəmli nümayəndələrindən Qaçaq Yusif, Qaçaq Süleyman, Qandal Nağı, Dəli Alı və başqaları xalq içərisində sevilən çox məşhur qəhrəmanlara çevrilmişdilər.
Xalqımızın azadlıq mübarizəsindən qorxuya düşən Çar hökuməti təzili tədbirlərə əl atdı. 1905-ci il fevralın 15-də Bakı general qubernatoru vəzifəsi yaradıldı və ona böyük səlahiyyətlər verildi. Bakı quberniyasında hərbi vəziyyət elan olundu. Hakimiyyət nümayəndələri bəzi güzəştlərə də getməyə məcbur oldular. Azərbaycan dilində qəzet və jurnallar buraxılmasına, xeyriyyə cəmiyyətləri, məktəb və digər mədəni marif ocaqları yaradılmasına icazə verildi. 20-ci əsrin əvvəllərində Qazarların yaratma siyasəti nəticəsində Cənubi Azərbaycanda da əhali ağır vəziyyətdə yaşayırdı. Rusiya və İngiltərə İranı yarım müstəmləkəyə çevirmişdilər. Hər il yüz minlərlə soydaşımız iş dalınca qonşu ölkələrə kəsibkarlığa gedirdi. Onların böyük bir hissəsi vətənimizin bu hissəsinə, Şimali Azərbaycana pənah gətirmişdi. Yaranmış vəziyyətdən narazı qalan xalq mövcud rejimə və yadilli ağalığına qarşı mübarizəyə qalxdı. 1905-ci ilin sonunda başlayan xalq inqilabında əhalinin bütün təbəqələri iştirak edirdilər. Xalqın əsas tələbləri məşrutə, yəni konstitusiyanın qəbul olunması, milli məclisin çağırılması, xarici məmurların ölkədən çıxarılması idi. Bu tələblər qarşısında Müzəffərəddin Şah Qacar güzəştə getdi. 1906-cı il avqustun 5-də konstitusiya qəbul edilməsi, ardınca da məclisə seçkilər keçirilməsi haqqında fərmanlar imzaladı. Fərman veriləndən sonra Cənubi Azərbaycan şəhərlərinin çoxunda nümayəndəli seçkili orqan, əncümənlər, yəni şuralar yaradıldı. Təbrizdə fəaliyyətə başlayan Azərbaycan əyalət əncüməni inqilabi hərəkatda aparıcı rol oynadı. 1907-ci ilin yanvarında taxta çıxan Məhəmmədəli Şah Qacar konstitusiyanın fəaliyyətini dayandırdı. Buna cavab olaraq Təbriz əhalisi ayağa qalxdı. 1907-ci ilin fevralın 8-də bütün hökumət nümayəndələri Təbrizdən qovuldu. Təbrizdə hakimiyyət əyalət əncümənin əlinə keçdi. 1907-ci ildə Azərbaycan nümayəndələrinin Tehranda açılmış məclisə qatılması inqilabın yüksəlişinə səbəb oldu. Nəticədə Şah geri çəkilərək demokratik məzmunlu konstitusiyanı əlavələri ilə birlikdə imzalamağa məcbur oldu. Eyni zamanda inqilabı boğmaq üçün qəti hərəkətə keçdi. 1908-ci ildə Rus zabiti Lyakovun başçılıq etdiyi Qazak briqadası Şahın göstərişi ilə Tehranda məclisi dağıtdı. Əksinqilabi çevrilişin həyata keçirilməsi ilə demokratik qüvvələrə divan tutulmasına başlandı. Təbriz şəhəri və bütün Cənubi Azərbaycan əhalisi inqilabın müdafiəsinə qalxdı. Təbriz inqilabın mərkəzinə çevrildi. Şəhərin müdafiəsinə istedadlı xalq sərkərdəsi Səttarxan başçılıq edirdi. O, ümumi sayı 20 minə çatan fədai dəstələri təşkil etdi və hərbi şura yaratdı. Səttarxanın fədai dəstələri Şahın göndərdiyi qüvvələrin üzərində parlaq qələbə qazandılar. Təbriz şəhərini və Cənubi Azərbaycanın çox hissəsini əksinqilabçılardan təmizlədilər. Fədai, özünü azadlıq uğrunda qurban verməyə, fəda etməyə hazır olan şəxs. Cənubi Azərbaycandakı inqilabi hərəkata Şimali Azərbaycandan da böyük dəstək gəlirdi. Böyük həcmdə maddi yardımlar, silah-sursatlar bura göndərilirdi. Bu işdə xüsusilə Hacı Zeynalabdin Tağıyev fərqlənirdi. 1909-cu ildə Şah hökuməti İngiltərə və Rusiya ilə iş birliyinə girdi. Həmin dövlətlərin xalqımızı məhv etmək üçün hərbi hazırlıqlara başlaması Səttarxanı 1910-cu ildə Tehran hökuməti ilə danışıqlar aparmağa vadar etdi. Şah hökuməti tərəfindən Səttarxanın üzərinə Daşnaq Yepremin quldur dəstəsinin hücumu təşkil edildi. Səttarxan yaralanaraq Tehranda ev dustağına çevrildi. Şah hökuməti Rus qoşunlarının köməyi ilə 1911-ci ilin dekabr ayında Cənubi Azərbaycan azadlıq hərəkatını qan içində boğdu. Bütün şəhərlərdə əncümənlər dağıdıldı və inqilab rəhbərlərinə divan tutuldu. Beləliklə, 20-ci əsrin əvvəllərində Şimali Azərbaycanda olduğu kimi Cənubi Azərbaycanda da xalq hərəkatı davam edirdi. Lakin müstəmləkə olan Şimali Azərbaycandan fərqli olaraq yarım müstəmləkə olan Cənubi Azərbaycanda bu özünü daha çox hakimiyyətdən islahatların keçirilməsi tələbində göstərirdi. Şimali Azərbaycan isə bu dövrdə istiqlaliyyət ərəfəsində idi. Bu zaman Azərbaycan istiqlaliyyətinə qovuşa biləcəkmi? Hansı əngəllər olacaq? Mübarizə necə nəticələnəcək?
Bu sualların cavablarını da öyrənmək istəyirsinizsə, bizim növbəti dərslərimizi izləyin. Sağ olun.